Türkiyə siyasətində, xüsusilə ana müxalifət düşərgəsində baş verən ciddi dəyişikliklər və Özgür Özel'in yeni partiya qurması 2028-ci il prezident seçkilərinə təsir edəcək yeni bir mərhələ açır. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlxan Şahinoğlu Teleqrafa müsahibəsində bildirib ki, CHP-nin 38-ci qurultayının ləğvindən sonra məcburi addım atan Özel, Əkrəm İmamoğlu və ya Mənsur Yavaşın namizədliyi ilə Ərdoğana qarşı birləşməyə çalışır. Keçmiş sədr Kamal Kılıçdaroğlu'nun müvəqqəti olaraq yenidən vəzifəyə qaytarılması Özgür Özel'in CHP-də legitimliyini şübhə altına alıb və nəticədə o öz tərəfdarları ilə partiyadan ayrılıb. Özgür Özel əvvəlcədən CHP-dən imtina etsəydi, ona deyəcəkdilər ki, mübarizə aparmır. Onun belə bir niyyəti də olub. Sadəcə olaraq Özel düşünürdü ki, yeni partiya yaratsa, Türkiyənin hazırki prezidenti Rəcəb Tayyip Ərdoğanın yolunu təkrarlaya bilər. Necə ki, Ərdoğan o vaxt Rifah Partiyasından Nəcməddin Ərbakandan ayrılıb Ədalət və İnkişaf Partiyasını quraraq ilk seçkidə qələbə qazanmışdı. Özgür Özel də fikirləşirdi ki, mən də bu yolu gedə bilərəm. Həm də Özel'in məqsədi o idi ki, CHP-nin sol ideologiyası fonunda onun yaratdığı yeni partiya başqa ideologiyaları da özünə cəlb edə bilər. Politoloq bildirib. O əlavə edib ki, hazırda Özgür Özel'in qarşısında duran əsas vəzifə 2028-ci ildə keçiriləcək prezident seçkilərinə yaxşı hazırlaşmaqdır. O bildirib ki, seçkilərdə iddialı olan iki namizəddən biri hazırda həbsdə olan İstanbulun keçmiş bələdiyyə sədri Əkrəm İmamoğludur. Onun sözlərinə görə İmamoğlu prezident seçkilərinə qədər həbsdən azad edilməsə, böyük ehtimalla Özgür Özel Ankara Böyük Şəhər Bələdiyyəsinin sədri Mənsur Yavaşın namizədliyini irəli sürəcək. Eyni zamanda Türkiyə cəmiyyətində Özel'in özünün də populyarlığının artdığını qeyd edən ekspert sorğular müsbət göstərərsə, onun öz namizədliyinin irəli sürülməsi ehtimalının böyük olduğunu ifadə edib. Türkiyə cəmiyyətində hər zaman təklənən şəxsə böyük dəstək olduğunu bildirən politoloq vaxtilə Ərdoğanın da bənzər yoldan keçdiyini xatırladıb. O bildirib ki, Özel də indi partiyası əlindən alındığı və əsas namizədi həbsdə olduğu üçün təklənmiş durumdadır və bu vəziyyətdən istifadə etməyə çalışır. Onun sözlərinə görə, əgər onlar 2028-ci ilə qədər səhvlərə yol verməsələr, Ərdoğanla baş-başa mübarizə apara biləcəklər. Çünki məhz 47 ildən sonra Özgür Özel'in rəhbərliyi ilə CHP ilk dəfə olaraq bələdiyyə seçkilərində hakim partiyanı üstələmişdi. CHP-nin gələcək aqibətinə toxunan politoloq partiyanın faktiki olaraq tarixin arxivinə gömüldüyünü bəyan edib. O bildirib ki, Kamal Kılıçdaroğlu'nun 13 illik dönəmdə qatıldığı bütün seçkilərdə partiyanın məğlub duruba salmasından sonra heç bir nəticə əldə etməsi mümkün deyil və o kreslo uğrunda partiyasını dağıdıb. Onun sözlərinə görə Özel'in sədrliyi ilə qazanılan bələdiyyə qələbəsi onun Kılıçdaroğlu'ndan daha populyar lider olduğunu sübut edir. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikirlərinizi şərh bölümündə qeyd etməyi unutmayın. Sağlıqla qalın.